Bildiyiniz kimi noyabrın 2-sindən ölkə online dərslərə start verib, ancaq bir çoxları da dərslərə qoşula bilmir. Bəzi hallarda internet problemi var, bəzi hallarda o internetə qoyulmuş qadağalar, yəni bunların hamısı dərslərə qatılmağa problem yaşadır və bununla da bağlı bizim əməkdaşlarımız çox maraqlı bir sujet hazırlayıblar. Gəlin baxaq. Məlum olduğu kimi, noyabr ayının 2-sindən etibarən ali və orta ixtisas təhsili müəssisələrində dərslər onlayn qaydada yenidən başladı. Lakin ölkədə bir sıra məlum səbəblərdən internet problemi olduğu üçün bu formada dərslərin necə davam edəcəyi biraz mübahisəli mövzudur. Əsasən də ali təhsil müəssisələrində tələbələr qarşısına müəyyən tələblər qoyulur. Nazirlər Kabinetinin bir müddət bundan əvvəl müəyyənləşdirdiyi müvəqqəti qaydalara görə auditoriya saatı mütləq olaraq 50% müəyyənləşdirilib. Yəni noyabr ayının 2-sindən sonra tələbələr mütləq şəkildə distant qaydada 50% dərslərdə iştirak eləməlidir. Amma bu mövcud həm müharibə şəraiti, həm pandemiya, eyni zamanda internetin verilməsindəki məhdudiyyətlərə görə düzgün format deyil. Ekspertlər də bildirir ki, mövcud vəziyyətdə tələbələrə güzəştin olunmağı vacibdir. Müəyyən güzəşt olunmalıdır və olunmağı da vacibdir. Əgər biz şagirdi normal sürətli internetlə təmin edə bilmiriksə, ümumiyyətlə onun bəlkə də kompüterə çıxışı yoxdursa və yaxud da ki, bunun üçün elə bir platforma hazırlanmayıbsa ki, bu internetsiz işləsin, onda onu məcburiyyətə eləmək olmaz, əlbəttə ki, orada güzəşt lazımdır. Ali təhsil müəssisələri birincisi, davamiyyətlə bağlı güzəşt etməlidirlər və burada daha çox elektron materialları tələbələrə göndərib, sonradan onları bu və digər formada geri almalıdırlar. İkincisi, ali təhsil müəssisələri qiymətləndirmədə də güzəşt etməlidir, çünki məsələnin ən vacib tərəfi odur ki, ali təhsil müəssisəsində müddətlər üzrə qiymətləndirmə həyata keçirilə bilməyəcək. Ekspert Kamran Əsədov bildirir ki, internet problemi ilə yanaşı cəbhə boyu ərazilərdə yerləşən tələbələrin psixoloji vəziyyətini də nəzərə almalıyıq. Təhsil alan tələbələrin 70% regionlardadır. Cəbhəyəni bölgələrdə, eyni zamanda Gəncə, Bərdə, Tərtər kimi ərazilərdə həm təhsil alan şagird və tələbələrin, eyni zamanda müəllimlərin psixoloji vəziyyəti yetərincə tədris prosesinə qoşulmağa imkan vermir. Həmin bölgələrdə təhsil alan tələbələr üçün həmin ərazidəki müəllimlər bu formatda təhsili tam şəkildə bərpa edə bilməyəcəklər. Məsələn, hazırda İqtisad Universitetində dərslərdə iştirak könüllüdür. Tələbələrin kabinetlərinə tədris materialları tamamilə yüklənilib. Tədris materialı biz deyəndə burada malzəmələr, təqdimatlar, kitablar, silabuslar nəzərə tutulur və həmin dərslərin videoları da çəkiləcək və daha sonra kabinetə yerləşdiriləcək. Bu o deməkdir ki, tələbə İştirak etməyən belə tələbə daha sonra video sonra baxa biləcək. Onlara müəyyən bir tapşırıqların verilməsi, hər hansı bir platforma vasitəsilə, hər hansı bir formada ya bu zəngdə oluna bilər. Yəni, Azərbaycanda tələbə belə deyək də, qeydiyyat aparıla bilər. Bəlkə o bölgədəki tələbələrə bəlkə bir zəng olunsun, internet əlaqəsi yoxsa, heç olmasa zəng vasitəsilə onları çatdırılsın və s. və eləxir. Ekspert Namiq Məmmədov deyir ki, tələbələr bu yaranmış vəziyyətdən istifadə etməməlidirlər. Lakin verilən qərar bütün tələbələrə əhatə etməlidir. Müəyyən şəxslərə güzəştin olmağı, müəyyən şəxslərə, şagirdlərə, tələbələrə güzəştən ləğv olunmağı kimi baxmaq lazım deyil. Yəni, bəlkə də belə bir çıxış yolu ola bilərdi ki, müəyyən müddət buna fasilə verilə bilərdi. Ümid edirik ki, bu məsələ ən uyğun formada tezliklə öz həllini tapacaq.